Onun rejissör kimi ilk böyüyüşü Bəyin Oğurlanması filmi olub. Onun ardınca İşarəni Dənizdən Gözləyin filmini çəkib. Fəryad filmi isə aktyor və rejissör kimi axırıncı işi olur. Fəryad onun haqsızlıqlara qarşı son fəryadı idi. Ceyhun Mirzəyev 1946-cı il aprelin 9-unda Bakıda anadan olsa da, əsli Qarabağdan, Ağdamın Abdal Gülablı kəndindən idi. Ceyhun 3 yaşındaykən atasını itirib. Sənət taleyinin birinci dönəmində ögəy anadakı İsmail, ikinci dövründə isə Fəryaddakı İsmail kimi iki əsr insanların yaddaşına yazılan Ceyhun Mirzəyev. Hələ uşaqkən Azərbaycan televiziyasında uşaq verilişlərində iştirak edirdi. Onu elə efirdən görüb bəyənən rejissor Həbib İsmailov ögəy ana filmində İsmail roluna dəvət etdi. Bu film eyni anda neçə-neçə taleyi özündə birləşdirirdi. Həm Ceyhun Mirzəyevin özünün yetimliyi, ögəy bacısının olması vardı, həm də baş rolu oynayan Nəcibə Məlikovanın taleyi filmdə öz əksini tapmışdı. Balaca Ceyhun kinodan və uşaq verilişlərindən aldığı qanararla ailəni, bacısı və anasını dolandırırdı. Ögəy ana filmindən sonra Ceyhun'u Leningrad'a dəvət edirlər. Orada Ceyhun Cəmal təxəllüsü altında Qara Qağayı filmində baş rolda çəkilir. Əsil Dost, Yenilməz Batalyon, Dəlikür, Yol Əhvalatı, Qanlı Zəmi, Lətifə. Ümumən 25-ə qədər filmdə müxtəlif obrazlar yaradır. Ceyhun sənətə aktyorluqla başlasa da, rejissorluğa da böyük həvəsi vardı. İncəsənət İnstitutunun rejissorluq fakültəsini bitirmişdi. Moskvada təcrübə keçib qayıdandan sonra isə Mozalanda bədii rəhbər işləyirdi. Rejissor kimi 100-dən çox süjet çəkmişdi. O, çox təmiz insan olub. Xalqa xidməti qarşısında heç nə ummayıb. Bütün filmlərinə canla, ürəklə yanaşıb. Fəryad filmi isə sonuncu filmidir. Film 1993-cü ildə Azərbaycan Film Kinostudiyasında istehsal olunub. Qarabağ savaşından bəhs edən filmin bütün natura çəkilişləri Murov dağın ətəyində, Zeyvə, Qaraçınar, Ağca kənddə keçib. Çəkiliş heyətinin üzvləri xatırlayırlar ki, Ceyhun Qarabağ torpaqlarının işğal olunmasını hər bir azərbaycanlının şəxsi faciəsi sayırdı. Ağır səhnələrdə kaskadyorların çəkilməsi təklif olunsa da, Ceyhun razı olmadı, özü çəkildi. Ondan sonra da təbii ki, özünü pis hiss etdi. Fəryad filminin çəkilişlərindən sonra Ceyhun Mirzəyev mikroinsult keçirdi. 2 həftəlik müalicədən sonra yenidən filmin işlərini davam etdirməyə başladı. Özü də tələsərək. 1993-cü il martın 5-də 47 yaşının tamamına bir ay qalmış Ceyhun Mirzəyev telestudiyaya getmişdi. Onun Fəryad filmi haqqında veriliş hazırlanırdı. Elə oradaca vəziyyəti pisləşib. Diktor Hicran Hüseynov onu maşına qoyub evə gətirəndə Ceyhun Mirzəyev özündə olmayıb. Bir anlıq gözünü açıb, qızı Cəmiləni çağırıb. Qızın üzünə baxıb və gözlərini əbədi yumub. İsmailın ögəy anada başlayan həyat yolu Fəryadla beləcə bitib. Ceyhun Mirzəyev, bizim Azərbaycanlı.